Salam hörmətli izləyicilərimiz, xoş gördük sizləri. Bu gün Masazır qəsəbəsi, Masazır qəsəbəsində əsas yolun prospektin üzərində olan ümumi çox mənzilli yaşayış kompleksinə sizləri salamlayıram. Burada qəşəng bir birinci mərtəbədə kürsülü 6 qarajlı birinci mərtəbədə 9 mərtəbəli binanın birinci mərtəbəsində 86 kvadrat yaşayış sahəsindən ibarət olan 4 otaqlı mənzilimizi sizlərə təqdim edirik. Mənzilimiz tam əşyalı vəziyyətdə satılır. Sənədləri qaydasındadır. Binada qaz, su, işıq, internet, telefon, mərkəzi kanalizasiya, bütün kommunal xətlər mövcuddur. Bu gördüyünüz evimizin hardasa 30-36 kvadrata yaxın mətbəx, studiya, salon hissəsidir. Çox gözəl formada inşa olunub, özü üçün inşa eləyib. Bütün otağın pəncərələri də dəmir barmaqlarla əhatə olunubdur. Mənzildə istilik sistemi, kombi, qaz var binada çünki çətinlik çəkim bəzi digər komplekslərə nisbətən bu binada qaz var. Bu mətbəx hissəmizdir boydan boya. Hər bir şey, gördüyünüz hər bir şey şəxsi əşyalardan başqa elektronik mebel, ümumiyyətlə nə görsəniz hamısı qiymətə daxil qalacaq, televizorda daxil, hər şey daxil qalacaq. Mənzilimiz salon, mətbəx bir yerdə 36 kvadrat və 3 ədəd yataq, böyük yataq otaqları mövcuddur. Bax, belə gözəl. Bu giriş hissəmizdir, hörmətli izləyicilərimiz. Burada belə bir paltar qarderobu var. İnterneti var, görürsünüz, radiator sistemi, döşəməsi laminat, gözəl formada bu belə olan evimiz, otaqlarla sizi tanış edim. Vallahi Zeynep, inan ben de bilmiyorum. Bu evimizin bax bir yataq otağı, hörmətli izləyicilərimiz, uşaq yataq otağı kimi hər otaqda pəncərə var, hörmətli izləyicilərimiz. Pəncərəsi var, radiator var, qəşəng formada mebel, hər şey, gördüyünüz hər şey qiymətə daxil qalacaq. Salon gördünüz. Bu isə ikinci yataq otağımız. Burada böyük bir yataq otağı. Bu otağın da özünə məxsus pəncərəsi var. Hər bir otağın pəncərəsi mövcuddur. Qəşəng alçıban fiqurlarla yığılmış qəşəng ev. Evimiz 86 kvadrat yaşayış sahəsindən ibarətdir. Sənədləri qaydasındadır. Evimizin qiyməti bu vəziyyətdə 86 kvadrat. Bütün əşya daxil, heç nə çıxmadan 130 min manata təklif olunur. Real müştərilərə qiymətdə endirim mütləq olunacaq. Çox gözəl ev, qiyməti də münasib qiymətdir. İndi isə sanitar qovşağı sizlərə təqdim edirəm. Sanitar qovşağımız böyükdür. Bax, belə bir siz yerdən isitməli, hər bir şərait olan sanitar qovşağımız, bahalı asma tavan və duş kabin hissəsi. Burada da hər bir şey qaydasındadır. Çox gözəl sanitar qovşaq. Ümumiyyətlə ev təmirə aid iş görmədən bu evdə rahat yaşaya biləcəksiniz. Çox gözəl formada salonu da göstərdim sizlər üçün. 86 kvadrat, 4 otaqlı mənzil, birinci mərtəbə, 9 mərtəbəli binanın birinci mərtəbəsi 130 min manatdan satışa çıxıb, real müştərilərə qiymətdə endirim olunacaq. Üçüncü yataq otağını da sizlərə təqdim edim. Hörmətli izləyicilər, bu da evimizin böyük yataq otağı. 2 ədəd evimizdə kondisioner var, mövcuddur. Qəşəng, geniş, hər bir televizor da var burada. 2 ədəd evdə televizor mövcuddur. 2 ədəd kondisioner, hər bir şey qiymətə daxil qalacaq. Burada da televizor, super təmir, yataq dəsti də təzə dəsti, zövqlü əşyalar, zövqlü təmir, təmirli evimiz sizin xidmətinizdə. Kimin üçün maraqlı olsa videonun alt hissəsində qeyd olunan nömrə ilə əlaqə saxlayıb evə baxış keçirdə bilər. Qəşəng ev, 4 otaqlı ev, belə ev adətən nadir hallarda satışa çıxır. Çox gözəl evdir. 130 min manat, 130 min manat, 86 kvadrat yaşayış sahəsindən ibarətdir. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.